növbəliliyin təşkil olunması və bu növbəliliyin tətbiq olunması məhz sosial şəbəkə və yaxud da internet vasitəsilə olsun ki, hər bir vətəndaş bilsin ki, orada növbədə durub və neçəncidir. Yerin bilsin və burada ayrı seçkillik qoyulmasın ki, kimin cibi qalındır, kimin cibi nazikdir. Sanksiyalar burada, mən hesab edirəm, çox yüngüldür. 3000-dən ən maksimum 15000-ədir. Adi bir kiçik dələduzluq və yaxud da bədənə yüngül xəsarət yetirməklə 3 ildən 5 ilə və yaxud da başqa-başqa müddətlərindən biz nəzərdə tuturuq. Mən humanizmin tərəfdarıyam və ikəlli humanizmə səs verirəm. Amma insan orqanının məcburi şəkildə aldatma ilə, sui-istifadə yolları ilə bura cəlb olunmasının mən qəti şəkildə əleyhinəyəm və ona görə də sanksiyalar hesab edirəm ki, artırılmalıdır.